Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Milli Məclisin inzibati binası qarşısında Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən aksiya təşkil edilərək keçirilib. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Qeyd edək ki, daha əvvəl partiyanın rəyasət heyətinin üzvü Vahid Məhərrəmli aksiya keçiriləcəyi barədə məlumat yayıb. Bakı Şəhər İcra Hakimiyyəti partiyanın Milli Məclisin qarşısında aksiya keçirməsini məqsədə uyğun saymıyıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyn Hüseynov isə bildirib ki, aksiyanın qarşısı polislər tərəfindən alınıb. Tofiq Yaqublu saxlanılıb. Daxili İşlər Nazirliyi Tofiq Yaqublunun saxlanılma səbəbini açıqlayıb. Belə ki, Nazirliyin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, razılaşdırılmayan aksiyaya çağırış etdiyinə görə Yaqublu saxlanılıb. Hazırda müvafiq araşdırma aparılır. Araşdırma başa çatan kimi sərbəst buraxılacaq deyə o bildirib. Qeyd edək ki, Yaqublunun saxlanılması barədə onun qızı Nigar Həzi sosial şəbəkə hesabında məlumat paylaşmışdı. Bir dəstə də bu yandan, yolu kəsiblər hər tərəfdən, ki, mən çıxmıyım evdən. Bax, budur. Baxın, bunlar da oradadırlar. İndi mən paylaşım edərəm. Baxın, mən evdən çıxıram. Gəliblər, məni qarşılamağa polis işçiləri. Ətrafını sarıblar, polis işçiləri. Hər yanda durublar. Gözləsinlər. Salam qardaşlar, salam. Vəkillər və vəkillik fəaliyyəti haqqında Azərbaycan Respublikası qanununun 7-ci maddəsinin 3-cü və 4-cü hissələri vəkilin peşə sirrinə tam təminat verdiyi halda iPhone 7 Plus və iPhone 12 Pro Max telefonlarım və kompüterimin CCD yaddaş kartı hələ də prokurorluqdadır. Bu sözləri bir neçə gün öncə ev dustaqlığına buraxılan vəkil Elçin Sadıqov özünün Facebook hesabında yazıb. O bildirib ki, vəkillik fəaliyyəti təhlükə altındadır. Vəkil olaraq peşə sirrimə qəsd edilib, axtarış və götürməyə məruz qalmışam. Vəkillik fəaliyyətim təhlükə altındadır. Ən əsası isə indiyədək hüquqi xidmət göstərdiyim 2000 nəfərdən çox insanların mənə etibar etdikləri şəxsi məlumatları təhlükə altındadır deyə o vurğulayıb. Qeyd edək ki, rüşvət almada iştirakçılıq ittihamı ilə sentyabrın 11-də həbs edilən tanınmış vəkil Elçin Sadıqov 6 gün sonra ev dustaqlığına buraxılıb. Xatırladaq ki, sentyabrın 10-da baş prokurorluq tərəfindən saxlanılan Sadıqov barəsində Cinayət Məcəlləsinin 32.5, 311.3.3-cü maddəsi ilə cinayət işi başlanıb. Binəqədi rayon məhkəməsinin qərarı ilə haqqında 4 aylıq həbs qəti imkan tədbiri seçilib. O, Dövlət Təhlükəsizliyi Xidmətinin istintaq təcridxanasında saxlanılırdı. Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi Milli Məclisdə birinci oxunuşda müzakirəyə çıxarıldı. Deputat Fazil Mustafa hərbi qulluqçuların pensiya məsələsi ilə bağlı yeni qanun layihəsinin hazırlanmasını təklif etdi. O qeyd etdi ki, hərbçilər üçün ayrıca qanuna ehtiyac var. Əvvəllər Azərbaycanda belə bir ayrıca qanun olub, lakin sonradan bu qanun əmək pensiyaları haqqında qanuna əlavə edilib. Hərbçilərimiz 59% dəyər itkisinə məruz qalır. Bu insanlar üçün aydın qaydalar olmalıdır. Azərbaycan ordusunun təlim və tədris mərkəzinin maliyyə xidmətinin rəisi Rəşad Məlikzadə 9 milyon manata yaxın mənimsəmədə təqsirləndirilir. Bu mənimsənən və sahib şəhidin qan puludur, deyə o bildirib. Deputat əlavə edir ki, bu birinci hal deyil. Bundan əvvəl də Müdafiə Nazirliyində mənimsəmə ilə bağlı tutulanlar var. Bu necə ola bilər? Biz axı ən ciddi xəyanətkarları Müdafiə Nazirliyindən uzaqlaşdırdıq. Yenə də yeyinti davam edir. Hərbi qulluqçularla bağlı bu məsələləri əlahiddə məsələ kimi qəbul edib müzakirəyə çıxarmalıyıq. Təklif edirəm ki, bu məsələyə bir də baxılsın, deyə o vurğulayıb. Fazil Mustafa ardınca hərbçilərin pensiyası məsələsi ilə bağlı yeni qanun layihəsinin təqdim olunmasını və qəbul edilməsini də zəruri sayıb. Azərbaycanda ərzağın pərakəndə satışına tətbiq olunan 18%-lik əlavə dəyər vergisinin dərəcəsi azaldılmalıdır. Bunu Milli Məclisin deputatı Fəzail Ağamalı deyib. Azərbaycanda hökumət ölkə prezidentinin tapşırıqlarına uyğun olaraq müəyyən addımlar atıb. Ərzaq məhsullarının bahalaşmasına imkan verməmək üçün təhlillər aparır. Bəzi təkliflərlə ərzaq məhsullarının qiymətlərindəki artımların qarşısını ala bilərik.
indiki zaman kəsiyində 18%-lik ƏDV-nin azaldılması xalqın maraqlarına uyğun olardı. Çünki əhalinin ərzaq məhsullarına əlçatanlığı təmin edilməlidir. Ona görə də 18-lik ƏDV çoxdur, deyə o qeyd edib. Bundan başqa, deputatın sözlərinə görə ölkədə dərmanların da qiymətləri durmadan artır. Bunun əsas səbəbi Rusiya-Ukrayna müharibəsi, eləcə də pandemiya ilə bağlı iqtisadi ticari əlaqələrin pozulmasıdır. Azərbaycan da dünyanın bir parçası kimi bu proseslərdən kənarda qalmır, deyə o vurğulayıb. Xatırladaq ki, bundan əvvəl digər deputat Vahid Əhmədov əlavə dəyər vergisinin differensiallaşdırılması təklifi ilə çıxış edib. Göyçay şəhər Arif Məmmədov adına Uşaq Musiqi Məktəbində kollektivin yeni direktora qarşı aksiyasını məktəbin köhnə rəhbərliyi təşkil edib. Bu barədə Mədəniyyət Nazirliyindən bildirilib. Qeyd olunub ki, Nazirliyin tabeliyində fəaliyyət göstərən Göyçay şəhər Arif Məmmədov adına Uşaq Musiqi Məktəbinin direktor müavini və bəzi müəllimlərinin yeni direktor təyinatına qarşı itaətsizlikləri və etirazları nəticəsində məktəbdə yaranan vəziyyətlə bağlı mediada yayımlanan məlumatlarla əlaqədar və məktəbin ümumi fəaliyyətinə dair Nazirlik tərəfindən xidməti araşdırma aparılıb. Araşdırma nəticəsində müəyyən olunub ki, məktəb rəhbərliyinin, həmçinin bəzi müəllimlərin təşkilatçılığı və iştirakı ilə ictimai qaydanı kobud surətdə pozan, vətəndaşların təhsil müəssisəsinə və müəllimə etimadının azalmasına, müəssisənin normal iş fəaliyyətinin iflic edilməsinə səbəb olan hərəkətlərə yol verilib. Bunun nəticəsində təhsil müəssisəsində sağlam, işgüzar mühit korlanıb. Eyni zamanda məktəbdə tədrisin təşkili ilə bağlı ciddi nöqsanların olması, korrupsiyaya qarşı mübarizə haqqında qanunun 7-ci maddəsinin tələblərinin pozularaq vəzifəli şəxslərin yaxın qohumlarının birgə işlənməsinə yol verilməsi, məktəbin fəaliyyətində dövlət vəsaitinin israf edilməsi halları, korrupsiya ilə qədər hüquq pozmalara yol verildiyi barədə məlumatlar aşkar olunub. Sentyabrın 1-də məktəbdə baş verən hadisənin iştirakçıları olan müəllimlərin əksəriyyəti məktəb rəhbərliyinin qohumları olmaqla sabiq direktor Rövşən Zamanovun bacısı, bacısının həyat yoldaşı, bacısının qızı, bibisi nəvəsi və tədris işləri üzrə direktor müavini Afət Məmmədovanın qudası, qardaşının həyat yoldaşı, qızının yoldaşı, qızının yoldaşının qardaşı və digər qohumlarından ibarətdir. Bildiririk ki, qeyd olunan hallarla bağlı qanunvericiliyə uyğun olaraq hüquq mühafizə orqanlarına müraciət olunub. Eyni zamanda hazırda məktəbdə sağlam işgüzar mühitin yaradılması, vətəndaşların təhsil müəssisəsinə və müəllimə etimadının bərpa olunması, müəssisənin normal iş fəaliyyətinin təşkil olunması istiqamətində zəruri tədbirlər görülməkdədir, deyə Mədəniyyət Nazirliyindən bildirilib. Biz Kiyevi hərbi əməliyyatları və 2014-cü ildən başlatdığı müharibəni dayandırmaq üçün danışıqlar stoluna dəvət edirik. Bunu Rusiya Prezidenti Vladimir Putin Kremldə çıxışı zamanı deyib. Lakin Lugansk Xalq Respublikası, Donetsk Xalq Respublikası, Xerson və Zaporojye vilayətlərinin seçimi müzakirə mövzusu ola bilməz. Onların əhalisi həmişəlik bizim vətəndaşlarımız olacaq. Rusiya heç vaxt onların əhalisini atmayacaq, deyə Putin bildirib. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin Kremldə Donetsk Xalq Respublikası, Lugansk Xalq Respublikası, Zaporojye və Xerson vilayətlərinin Rusiya ilhaq edilməsi ilə bağlı saziş imzalayıb. Mərasim Kremlin Georgievski zalında keçirilib. Biz Rusiyanın müharibədə uduzmasını təmin edəcəyik. Bunu Böyük Britaniyanın baş naziri Liz Truss Twitterda yazıb. O bildirib ki, Rusiya prezidenti Vladimir Putin Ukrayna ərazilərini ilhaq etməklə beynəlxalq hüququ növbəti dəfə pozub. Rusiyanın döyüş maşınını sıradan çıxarmaq üçün sanksiyalar tətbiq etmək də daxil olmaqla əlavə tədbirlər görməkdən çəkinməyəcəyik, deyə o bildirib. Xatırladaq ki, sentyabrın 23 və 27-sində Ukraynanın Rusiya işğalı altında olan Donetsk, Lugansk və Zaporojye vilayətlərində referendum keçirilib. Vətəndaşlar Rusiyanın tərkibinə daxil olmağa razı olub olmadıqları barədə suala cavab veriblər. Elan olunan nəticələrə görə dırnaqçı referendumda iştirak edənlərin böyük əksəriyyəti həmin vilayətlərin Rusiya birləşdirilməsini dəstəkləyib. Rəsmi Kiyev və dünyanın heç bir ölkəsi referendumların nəticəsini tanımayıb. Bundan əlavə, sentyabrın 30-da Rusiya prezidenti Vladimir Putin Zaporojye və Xerson vilayətlərinin suverenliyinin və müstəqilliyinin tanınması haqqında fərman imzalayıb. Bugün Kremldə Putinin iştirakı ilə həmin ərazilərin Rusiya birləşdirilməsi barədə sazişlər imzalanacaq.
Rusiyanın Ukraynanın Zaporojye şəhərində mülki vətəndaşları daşıyan humanitar avtomobil kərbanını bombalaması nəticəsində ölənlərin sayı 25-ə çatıb. Bu barədə Ukrayna Prezident ofisindən bildirilib. Qeyd olunub ki, 50 nəfər yaralanıb. Ukrayna Prezidenti Vladimir Zelenski hadisəyə münasibət bildirib. Düşmən qəzəblənir, öz uğursuzluqlarının və bizim yenilməzliyimizin qisasını almağa çalışır, deyə dövlət başçısı Telegramda yazıb. O, qeyd edib ki, belə vəhşilikləri ancaq terrorçular törədə bilər. Qarşı tərəf Ukrayna regionlarını çoxsaylı reaktiv yaylım atəşi sistemlərindən və pilotsuz uçuş aparatlarından atəşə tutur. Bu gecə Zaporojye, Nikolayev və Dnepr vilayətləri atəşə tutulub, deyə o bildirib. Zelenskinin fikrincə, qarşı tərəfin sivil dünyada yeri olmamalıdır. Onlar bütün insani keyfiyyətlərini itiriblər, deyə o əlavə edib. Ukraynanın birinci xanımı Yelena Zelenskaya isə özünün Twitter səhifəsində yazıb ki, bu müharibə cinayətindən daha ağır hadisədir. Rusiyalı polislərə xaricə getmək qadağan edilib. Bu barədə Rusiyanın Baza Telegram kanalı məlumat yayıb. Məlumata görə bununla bağlı Rusiya Daxili İşlər Naziri Vladimir Kolakoltsev sentyabrın 23-də əmr imzalayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.